الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له أشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله أما بعد أقدر دستنا دوام edirik واسية قدرت واسية دستنا دوام edirik Allah'ın izniyle Allah muvaffak eylesin en hayırlı olana Ve müellif rahimehullah buyurur ki ve yebqa fil cenneti faddun ammen dakhalaha min ehli dunya fe yunşi'ullahu laha aqvamen fe yudkhiluhum el cennete. Deyir ki cennete, cennet ehli cennete girenden sonra, cehennem ehli cehenneme girenden sonra cennette boş yer kalacak. Cennette boş yer kalacak. Ve Allah Azze ve Celle yeni məxluq yaradacaq. Yeni insanlar yaradacaq. Ve onları cennetə salacaq. Ve həmin cenneti onlarla dolduracaq. Asnafun mə tadammanatu darul axirə min el-hisab ve-sevabi ve-iqab ve-cennet ve-nar. Yani insanlara sinflərə uyğun olaraq yani sinflər necə necə ki Zəlzələ surəsində Allah Azze ve Celle buyurur ki İnsanlar dəstə dəstə Allah'ın huzuruna çıxacaqlar. Həmçün Zümer suresində də dəstə dəstə insanlar cənnətə girəcəklər. Allah bizi cənnət əhlinə eləsin. Dəstə dəstə nəyə görə? Əməllərə görə. Əməllərə uyğun olaraq. Və sonra deyir ki, həmçün hesab olacaq, haqq hesab, hansı götürmüşük onları. Səvab və iqab. Yəni, haqq hesab ümumidir. Savab mükafatdır. İqab əzabdır. Həmçin cənnət və cəhənnəm. Savab əhlinə cənnət var. İqab əhlinə nə var? Cəhənnəm var. Cənnətin o qədər böyükdür ki cənnət. Allah Azze və Cəllə cənnət haqqında buyurur ki, deyir ki, arduha ki ardis səməvati vəl ard. Deyir ki, cənnətin eni, yalnızca eni, uzunu Allah bilir. Eni göylər və yerlər qədərdir. Göylər və yerlər qədər. Və cənnətin yəni göylərin və yerin eni haqqında da hədisdə gəlib ki, iki göylə, bir göylə, obusu göy arasında yol nə qədərdir? 500 illik yol. Bir göylə, obusu səma arasındakı yol 500 illik yol. Yəni göylər yəni çox böyükdür. Təsəvvür elə gör, nə qədər, nə boydadır yəni. Deyir ki, diqqətli ol, deyir ki, cənnətin eni o qədər, deyir ki, fikir ver, gör, uzunu nə qədərdir. Və bütün cənnət əhli cənnətə salınacaq və boş yer qalacaq cənnətdə. Və Allah Azəvə Cəllə insanları yaradacaq, yeni insanlar və ara salacaq, cənnətə salacaq. Və Səhih hədistə Ənəs ibn-i Məlikin, yəni Buxarı Müslim rivayət elədi hədistə Ənəs ibn-i Məlikdən gələn hədistə Peyğəmbər s.ə.v. buyurur ki, لا تزال جهنم يلقى فيها وهي تقول İki cehenneme atılacak insanlar. O diyecek ki hel min mezid. Yine var mı? Yine var mı burada yandırım? Diyor ki hatta Allah Azze ve Celle cehennem sakitleşsin diye ayağını koyacak. Ayağını yani cehennemin üzerine koyacak ama cehennem sakitleşecek. Diyor ki hatta yada'u Rabbul İzzeti aleyha kademahu. Diyor ki Allah Azze ve Celle ayağını koyacak ve cehennem sakitleşecek. Və deyəcək ki, qatdu qatdu, yəni artıq kifayətdir. Yəni sənin izzətinə and olsun ki, kifayət edir. Və həmçinin deyir ki, وَلَا يَزَالُ فِي الْجَنَّةِ فَضْلٌ حَتَّى يُنْشِئُ اللَّهُ لَهَا خَلْقًا Deyir ki, cənnətdə də əlavə yer qalacaq və Allah da onlar üçün, yəni ora üçün məxluqat yaratacaq. فَيُسَكِّنُهُمْ فَضْلَ الْجَنَّةِ Çünki onları cənnətin o artıq qalmış, boş qalmış yerində nə edəcək? Yerləşdirəcək. Və fikir verirsiniz Allah Azze ve Celle'nin rəhməti. Yeni məxluq yaradıb, cəhənnəmə salmır doldurmaq üçün. Amma cənnətə doldurmaq üçün yeni məxluq yaradıb, nimət içində o qalsınlar deyə yaradıb, yəni bura salır. Allah bizi cənnət əhlinə eləsin. Və bəzi hədislərdə gəlib Allah Azze ve Celle cəhənnəm üçün məxluq yaradacaq. Və diqqətli ol, burada fikrin başqa yerə getməsin. Hətta fikir yayınıb səhv başa düşmə olmasın.
Bəzi hədislərdə gəlib ki, Allah Azze ve Celle məxluq yaradacaq, cəhənnəmə salacaq. Bu hədis zəif hədisdir. Bu hədislərdəki bu ziyadə İbn Qayyim rahimehullah deyir ki, nədir? Zəifdir, varid olmayıb. Hətta bunu deyən ravilərin xatasıdır bu. Ona görə belə, yəni şey doğru deyil. Çünki İbn Qayyim rahimehullah deyir ki, Allah heç kimə nəyə görə? Çünki Allah heç kimə əzab verməz, yəni boş-boşuna əzab verməz. Allah Azze ve Celle, İbn Qayyim rahimehullahın sözü davam edir, deyir ki, İblis və onun davamçılarını, dini yalan sayanları, rəsulları yalan sayanları, dinə qarşı düşmənçilik edənləri nə edəcək? Cəhənnəmə dolduracaq. Deyir ki, فَإِنَّهُ لَا يُعَذَّبُ إِلَّا مَنْ قَامَتْ عَلَيْهِ حُجَّتُهُ Kimin ki üzərinə Allahın hüccəti qalxmayıb, cahildir, Allah ona əzab verməyəcək. Baxın, İbn Qayyimin sözüdür bu söz. Deyir ki, فَإِنَّهُ لَا يُعَذَّبُ İki Allah əzab verməyəcək. İllə mən qamət aleyh hüccətuhu. O kəs ki, onun üzərinə hüccət qalxmayıb, yəni o haqqı haqqı çatmayıb ona, haqqı tapmayıb, ona Allah Azze ve Celle əzab verməyəcək. Və rəsulları yalan sayan, وَكَذَّبَ رُسُلَهُ O kəslər ki, rəsulları yalan sayıb, onlar cəhənnəmlə dolacaq. Necə ki, Allah Azze ve Celle buyurur ki, كُلَّمَا اُلْقِيَ فِيهَا فَوْجٌ سَأَلَهُمْ خَزَنَتُهَا أَلَمْ يَأْتِكُمْ نَذِيرٌ Deyir ki, hər dəfə ora bir toplum girəndə oranın xazini, oranın xidmətçiləri, yəni cəhənnəmin xidmətçiləri deyəcək ki, Ələm yətikum nəzir, sizə xəbərdar edən gəlmədimi? Fikir verdi, nəzir. Rasullar iki şeylə gəlib. Bəşiran və nəziran. Bəşir nədir? Müjdəliyən. Nəzir nədir? Qorxudan. Nəzir xəbər verənə deyilər. Yəni, xəbər elə xəbərdir ki, qorxudan xəbərdir. Yəni, qorx. Allahın əzabından qorx, Allahın əzabı var. Və ora mələklər deyəcək ki, qulaq as. Gəlsə qulaq as. İnşallah qulaq asın. Üzünüzü mənə tərəfə çevirin. İkiniz də. Gəl bura, bura gəlsin. Bura gəl. Muhammed bura gəlsin. Bura gəl, stol gətir, otur orada qulaq as. Ha, orada var stol. Və diqqətlə qulaq as. Sən də qulaq as. Deməli, və onlar soruşacaqdır ki, Ələm nətikum nəzir, sizə xəbərdar edən gəlmədi mi? Niyə görə bura düşdünüz siz? Sizə xəbərdar edənlər gəlir, baxın. Deyir ki, onlar deyirlər ki, bizə gəlmişdi. Amma biz onları yalan saydıq. Və deyir ki, Allah heç də nazil etməyib. Ona görə biz buradayıq. Və sonra deyirlər ki, Ləvkunna nəsmə'u, diqqətdə ol. Ləvkunna nəsmə'u, əv nəqilu, mə kunna fi əshab-i səyid. Əgər qulaq assaydıq, nəsihətə qulaq assaydıq və əqil etsəydik, biz burada olmayasaydıq, cəhənnəm əhlindən olmayasaydıq. Bax, alimlər deyir ki, Allah Azze və Cəllə birinci eşitməni gətirdi. Yəni, insanın düşüncəsi ona olunan nəsihətdən sonradır. Birinci nəsihəti qəbul elə. Nəsihəti qəbul sonra düşünərsən. Ona görə mən deyilə onlar, deyir ki, لَوْ كُنَّا نَسْمَعُ Əgər biz eşitsəydik, dinləsəydik, qulaq assaydıq, Və sonra deyir ki, əql etsəydik, deyir ki, cəhənnəm əhlindən olmazdıq. Ona görə insan həmişə Allah Azze və Cəllə nəsiyyətlərinə, Peyğəmbər sallallahu əleyhi və səlləm nəsiyyətlərinə qulaq verməlidir, dinləməlidir. İnnə fi zəlikə ləzikrə, limən kənə ləhu qalbun, əv əlqə səmə və huvə şəhid. Deyir ki, bunda deyir, öyüd nəsiyyə xeyir var. Kim üçün? O kəs ki, qulağını, yəni qulaq asır, dinləyir, nəsiyyət dinləyir, nəsiyyət eşidir. Və sonra deyir ki, əv əlqə səmə, limən kənə ləhu qalb, onun qəlbi var, yəni qəlbi ilə, yəni sənə qarşı yönəlib, istəyir ki, başa düşsün, və yaxud da qulağını sənə tərəf çevirib, nəsiyyət dinləyir, və sonra deyir ki, və huva şəhid, deyir, o, yəni açıq olduğu halda, şəhid olduğu, yəni fikri başqa yerdə deyil, fikri səndədir. Ona görə o qəlb ki, ona fayda verilir, o qəlb hansı qəlbdir? O, diri qəlbdir. İbn Qayyim rahimehullah deyir ki, nəsihət diri qəlbə fayda verir, ölüyə yox. Və sonra nə var? Yəni, iqab, səvab və iqab var. Savab sözü var, bizdə də istifadə olunur, savab, savab deyirik. Savab sözü əsli ərəb sözüdür, yəni ərəblərdən gəlib biz o sözdə. Yəni, səbə yəsubu, yəni raca sözündəndir, qayıtmaqdır. Yəni, sən sanki əməl edirsən, faydası sənə qayıdır. Əməl edirsən, faydası sənə qayıdır. Və savab
əslində xeyrə də istifadə olunur, şərə də istifadə olunur. Lakin xeyrə istifadə olunmağı nə olub? Çoxalıb deyə daima nəyə istifadə olunur? Xeyr üçün istifadə olunur. Heç şər işlərə savab deyirlər? Yox. Amma savab əslində insan qayıtmaq sözündəndir. Xeyr deyiləsən, sənə qayıdacaq. Şər deyiləsən, sənə qayıdacaq. Ona görə Allah Azəvəcə dedir ki, فَمَنْ يَعْمَلْ مِسْخَالَ زَرَّةٍ خَيْرًا يَرَى Kim zərrə qədər xeyir işləyərsə, o onun üçündür. وَمَنْ يَعْمَلْ مِسْخَالَ زَرَّةٍ شَرًّا يَرَى Kim zərrə qədər şər işləyərsə, o da onun özü üçündür. Və həmçə Allah Azəvəcə buyurur ki, يَوْمَ يَبْعَثُهُمُ اللّٰهُ جَمِيعًا فَيُنَبِّئُهُمْ بِمَا عَمِلُوا اَحْصَاهُ اللّٰهُ وَنَسُوحُ Allah Azze ve Celle hamını yaradacaq, dirildəcək qiyamət günü. فَيُنَبِّئُهُمْ بِمَا عَمِلُوا İnsanların etdiklərini onlara bir-bir xəbər verəcək. Deyəcək ki, bu əməlləri etmişsiniz, bu əməlləri etmişsiniz, bu əməlləri etmişsiniz. Bir-bir xəbər. Deyir ki, اَحْصَاهُ اللّٰهُ وَنَسُوحُ Deyir ki, Allah saydı, hesaba aldı, amma insan unutdu. Biz unuduruq, unuduruq. Ona görə daima istiğfar eləmək, daima bağışlanma diləmək lazımdır. Bilsən, nə qədər günahlarımız var, heç yadımıza düşmür. Nə bilirik ki, bağışlanıb yoxsa yox? Nə bilirik ki, bağışlanıb? İnsanın başını aşağı dikib, Rəbbinin qarşısında özünü günahkar hiss eləməsinə bir dənə bu bəs. Ki, nə qədər günahlarım var, bağışlanmağımı da bilmirəm. Rahat ola bilmərəm mən. Necə rahat ola bilərik ki, bizə xəbər verilməyib ki, siz bağışlanmışsınız artıq? Vallahi, heç vaxt rahat ola bilmərik biz. Yəni, Ona görə heç kim arxayın olmasın ki, yəni mən əlhamdülillah namaz qılıram, mən ibadət edirəm. Arxayınçılıq olmaz. Hətta bu arxayınçılıq insanı cəhənnəmə aparır. Ona görə sahabələr qorxardılar. Hətta Allah Azəvə Cələ deyir ki, وَالَّذِينَ يُؤْتُونَ مَا أَتَوْ وَقُلُوبُهُمْ وَجِلًا Deyir ki, o kəslər ki, etdiklərini edərlər. Yəni, gecə namazı, ibadət, hər şey edərlər. وَقُلُوبُهُمْ وَجِلًا Qəlbləri qorxu altında olar. Bu ayə haqqında Ayşə radiyallahu anhə soruşur Peyğəmbər sallallahu aleyhi və səlləmdən. Dedi ki, ya Rasulullah, o etdiyini edənlər, zina edənlər, oğurluq edənlər, pis işlər görənlərdir. Dedi ki, xeyr, onlar namaz qılanlar, oruç tutanlar, ibadət edənlərdir. Lakin qorxurlar ki, Allah onlardan qəbul etməz. Yəni, sələflərin ən çox qorxduğu, sahabələrin ən çox qorxduğu şeydir. Hətta birisi deyir ki, əgər bilsəm ki, Allah məndən bir əməli qəbul edib, Ölüm istəyərəm özüm üçün. Çünki bilərəm ki, mən kimlərdən əm? Müttəqilərdən. Bir əməl. Ona görə arxayın olmaq olmaz. Arxayınçılıq, Allah qorusun, çox bir şey. Arxayınçılıq səni ən uca imandan ən aşağı fasiqliyə salar. Hətta sən özünü imanda hiss eləsən bə. Ona görə insan nə qədər imanı artır, o qədər qorxmalıdır. İmam Bağavi Rəhməhullah deyir ki, əgər bilmək istəyirsənsə ki, Öyrəndiyin elm sənə fayda verib, bax gör ki, dörd şey sənə fayda verirmi? Yəni, dörd şeydə təsirlənirsənmi, yoxsa yox? Birincisi, sənlə Allah arasında təqva qoyurmu? Təqva olursanmı? İkincisi, sənlə məxluqat arasında ədəb yaranırmı? İnsanlarla ədəbi olursanmı? Peyğəmbər s.ə.v. Muaz'a deyər ki, Ya Muaz, həssin xuliqəkə binnəs İnsanlar üçün əxlaqıvı gözəlləşdir. Yəni, insanlarla gözəl əxlaqla davran. O müsəlman ki, onda əxlaq yoxdur. Necə müsəlmandır o? Müsəlman. Müsəlman ən gözəl əxlaqla tanınan insandır. İnsanlara nümunə olan insandır. Üçüncüsü deyir, əgər o elm ki, sənlə dünyanın arasına girmir, o elm deyil, elm deyil. Yəni, sən dünyada müəyyən şeylər var. Əldə edə bilərsən, lakin elm öyrənmək. Yəni, sənin müəyyən şeyləri bilməyin, halal haramı bilməyin, qoymur sənə onu götürməyə. Amma yox, sən fikir vermədən nə gəldi götürürsən, necə gəldi istifadə edirsən, Allahın hədlərinə fikir vermirsənsə, yəni sənə zahidlik yaratmırsa, onda deyir, o elm sənə fayda verməyib. İnsan həmişə dünya malına vasitə kimi baxmalıdır. Yaxşı ev tikmək olar, yaxşı maşın sahibi olmaq olar, hətta biznesmen də olmaq olar. İslam bunu qadağan eləmir. Lakin, məqsəd olmalı deyil. Bunlar hamısı vasitələrdir. Çünki biz öləcəyik. Bizim məqsədimiz dini təhqiq etməkdir. Tovhidi təhqiq etməkdir. Yəni, Allaha düzgün şəkildə ibadət edib, onun bağışlanmasını qazanmaqdır. Bu şeylər bizim üçün məqsəd deyil dünya. Məqsəd deyil maşın. Sən maşın neyirsən ki? Maşın
Yani dünyada kalacak. Maksim sen götüreceksen, məscidə gedəcəksən, ora gedəcəksən. Bu vasitədir. Məqsəd deyil, məqsəd məscid deyil, maşın vasitədir. Dünya da vasitədir. Övladlar vasitədir. Həyat yoldaşı vasitədir. Hamısı vasitələrdir. Amma elə insanlar var, subhanallah, dünyada aldanıblar. Ancaq vasitələrlə məşğuldurlar. Ona görə təsəvvür elə ki, sən Allahın dininə, tohidinə əməl etməklə, sən məqsədlə məşğulsan. Amma bəziləri öz pulu ilə, öz imkanı ilə, öz nə bilim vəzifəsi ilə səni özündən üstün görür. Halbuki o sən gör hardadır, sən hardasan. O vasitə ilə məşğul olma, sən məqsədlə məşğulsan, subhanallah. Sanki sənə dəvan var, onun da dəvəsi var. Bax, diqqət eləmək salam. Sənə dəvan var, onun da dəvəsi var. Sənə atın var, onun atı var. Sənə maşının var, onun da maşını var. Sən maşını sürürsən, faydalanırsan, ora gedirsən, rahat, burada gedirsən, bütün konfortun da var. Amma bu, alıb maşını qoyub evdə, çıxır, baxır, deyir, nə gözəl maşınım var. Nə gözəl maşınım var, amma sürmür. Nə faydası var ki, maşının ona? Yəni, o məqsədə çatmayıb. Maşında məqsəd nədir? Onu sürmək, getmək, ondan faydalanmaq. İndi, bax bunun halına, bax onun halına. Hansı daha xeyirlidir? Sürən daha xeyirlidir. Çünki işlərini görür, rahatçılıq görür. Amma biri alıb qoyub heç sürmürdü. Ayaqla gedir, piyada gedir, əziyyət çəkir. Bax, dünya ilə məşğul olub, ahirəti tərk eləyən insan halı budur. Və yaxud da dünyanı məqsəd eləyən insan halı budur. Ki, məqsəd deyil, bu vasitədir. Öləcəyik biz. Bir günümüz var. Hər kəsin bir günü var. Hamı vəfat eləyəcək. Vəfat eləsən nə fayda verəcək? Hətta insan artırdıqca biraz da sorğu-sual artacaq. Allah bizim üçün asanlaşdırsın. Və sonra Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, Allahdan rivayet olunan hədisdə, qudsi hədisdə, deyir ki, ya ibadi, ey qullarım, innəmə hi əmalukum, uhsiha ləkum, deyir ki, bu sizin əməllərinizdir, sizin üçün sayıram bunlar, qeydə alıram, deyir ki, summa uvaffikum iyyəhə, sonra sizə onların deyir, mükafatını verəcəm. Yəni, əvəzini verəcəm. Fəmən vacədə xeyran fəliyəhmədilləh. Kim əgər xeyir tapsa öz əməllərində, Allaha həmd eləsin. Bax, demədi, desin ki, əlham nə yaxşı eləmişəm. Deyir ki, Allaha həmd eləsin. Çünki müvəffəq eləyən kimdir? Allahdır. Amma bax nə deyir? Fəmən vacədə xeyrə zəlik. Əgər kim bundan başqasını öz əməl dəftərində taparsa qiyamət günü, ki fələ yəlumənlə illə nəfsə. Özündən başqa heç kimi qınamasın. Bu da o deməkdir ki, insanda sərbəstlik var. İnsan xeyrə yönələ bilər. Şərdən uzaqlaşa bilər. Heç kim qədəri qınamasın ki, mənim qədərim belə olur. Yox, insan xeyrə çata bilər. Amma xeyrə çatdın, neyirsən Allaha həmd edirsən. Ona görə Allah Azə və Cəllə başqa ayda buyurur ki, cəzəən bimə kənu yəməlun. Etdiklərinə görə mükafatlandıracaq. Bimə kənu yəməlun. Bi orada nədir? Bi nədir? Harfi cər. Deyəm, nə üçündür? Səbəbiyyə. Səbəbdir. Yəni, əməllər səbəbi ilə girin cənnətə. Amma, yəni, heç kim öz əməli ilə cənnətə girməyəcək. Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, sizdən heç kim öz əməli ilə cənnətə girməyəcək. Hilə sən də miyarsın, deyib, bəhtdə mən də. Yalnız Allahın rəhməti ilə cənnətə girəcək. Amma mu'təzilə, batil firqə olan mu'təzilə deyir ki, insan deyir, öz əməli ilə Allah üzərinə haqq olur ki, onu cənnətə salsın. Subhanallah. Öz əməlinə görə insan Allah üzərinə haqq olur. Yəni, əməl elədirsə mütləq cənnət sayın var. Görün, batil firqə olan mu'təzilənin etiqadına var. Amma əhl-i sünnə deyir ki, əməl etmək mütləqdir, əməl etməlisən, lakin girəndə nə edirsən? Allah rəhməti ilə girsən. Bu qədər kifayətdir. Allah bir daha doğrusunuz. Subhanəkəllahi, həmdik. Əşhədu ən lə iləhə iləndə, əstəğfirullah.